Azərbaycan polisi və sərhədçiləri Gürüz-Qafan yolunun Azərbaycan ərazisindən keçən hissəsində qayda-qanun və nizam-intizam yaradırlar. Belə ki, yoldan keçən Ermənistana aid olmayan xarici yük maşınları saxlanılır. Onların sənədləri, yükləri və çatdırılma ünvanları ciddi yoxlanılır. Ermənistana məxsus olan avtomobillər isə saxlanılmır. Əksinə, onlara dayanmağa icazə verilmədən hərəkəti davam etdirmək əmri verilir. Qeyd edək ki, çəkiliş ermənilərə aiddir.